Rus dilini atıram Azərbaycana. Rüfət abdest əndirmə heç meyxana. Mahnı oxuyunan gül açıb kapusta. Mahnı oxuyunan gül açıb kapusta. Hər biz bu gün adası ən ənəldi. Səninlən kəlam rəfitən tənəldi. Sən düdürkən arba sənin tənəldi. Şəkilləri var 18 bin usta. Qaqaş bunlar rəhlədi yoxsa usta. Maraqlıdır necə dışıdırmamışsa. Olay yenə ilişir bir-birinə. Qafirə çadın mən utandım yerinə. Misal çox da getməyinə dərinə. Səndən xaiş eləyirəm, pajalısta. Haa, mən deyərəm meyxana məntiq ilə. Cavab verəcəyəm sənə tədiq ilə. Özüm səni görmüşəm namiq ilə. Girdi otağa vardı bonda zasosta. Bilikarları heyran eləyən. Sözümü demək üçün imkan eləyən. Mən tutma peşdə meydan eləyəndə. Səni namiq mənə tutardı posta. Orda olmaq şey istəyirsən orda. Mamusta da şey istəyirsən orda. Lazım olsa laf gələcək haqosta.